Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ötən gün təqdim edilən Evdə Qalmış filmində hazırda həbsdə olan meyxanaçı Rəşad Dağlıya göndərmə edilib. Olay yazır ki, filmdə aktrisa Nigar Əhmədova meyxanaları fərqli tərzdə oxumağı ilə yadda qalıb. O, həm də sənətçinin sosial mediada trend olan Şir Həmişə Şirdir ifasını səsləndirib. Nigar Titanic filminin məşhur soundtrack'i Celine Dion'un Mi Hey Art Will Go On mahnısını sözü gedən meyxananın sözləriylə oxuyub. Bu anlar zalı gülüş səsləri və alqışlarla qarşılanıb. Qeyd edək ki, romantik komediya janrında olan Evdə Qalmış filmi Park Cinema Kinoteatrlar şəbəkəsində yayımlanır.